gəlirsən, gedirsən. Gözüm önündə. Bilmirsən nə sorur, nə deyir atan. Üzündən, gözündən, hər bir sözündən qəlbini oxumaq istəyir atan. Gəlirsən, gedirsən. Heç nə sormuram. Baxışlar danışır, baxışlar ancaq. Bilmək istəyirəm, ay mənim balam, səni hissedirmi qonduğum budaq? Qınama, qınama bələdəm mən bu həyata. Kim çərxi geriyə döndərə bilmiş, övlada qızıldan taxt verən ata, qızıldan bəxtini kim verə bilmiş? Gəlirsən, gedirsən. Dəyişmiş bizim sözümüz, sorğumuz, bu sən, bu da mən. Elə gəlirsən ki, elə bil qızım, bu evdə doğulub böyüməmsən. Biraz yad olmuşsan, biraz utancaq. Əvvəlki ərkin istərəm yenə, gələndə qonaqsan, gedəndə qonaq. Nə tez özgələşdi bu ocaq sənə. Sənin xislətin də nə tez dəyişdi. Sənin xislətin də nə tez dəyişdi. Demə, demə gil eləyəm. Yox, yox, şadam mən. Sev ki, sevləsən. Bizimki keçdi. İndi sənin üçün narahatam mən. Qur hər ləkədən məhəbbətini, hər yerdə, həmişə, hər zaman qızım, arxam, ata evi, səadətini yalnız ər evində tapasan qızım, yalnız ər evində tapasan qızım.